Ama birden bir esas kapçı evetlenir ve el bir kapçı ile ki Yəni buna qədər çempionatda deyəsən bir oyun da yerə çıxmışdı. Bundan başqa yalnız klub oyunları. Onda deyir ki, mən Gabruy edirəm və vətəndaşlıq və özümü Azərbaycanlı hiss edirəm. Kimdə fikirləşsin, o komandada da ümiyyətlə yer tapa biləcəyimi, o, o insanlar da <coughs> görmədin, qurban qurbanlıq <coughs> gördüm də. Yəni 4-cü ay üzərinə şığıdı. Amma onun e, köməkçi məşqi mübariz olubdu. O, o da qırmızı, da qırmızı aldı. Mətbəb trendə çevirir <coughs> var artıq bu bizdə. Qəbələdə <coughs> Qəbələdə ardıcıl 3-cü oyundur ki, məşqi qırmızı alır. Və <coughs> hakimlər ilk sözdə ilk iradta dərhal yerinə otuzdurmağa çalışdı məşqçinin. Burada nəyisə bir qədər daha çox sən Papa, dedin. Papa nə edirsən söhbətdə? Bir az dedin qədər. sən dedin kimi. Yəni bir qədər daha çox bir-birinə hörmət eləməyinizə. Salam əziz dostlar, Klassik Liqamız verilişi yenə də efirdədir. Studiyada həmişə olduğu kimi mən Əli Rəspənov və Süleyman Vəliyev. Hoş gəlmisin Süleyman. Hoş gəlmisiniz. E, və verilişin baş sponsoru 30 ildir dadı və keyfiyyəti dəyişmə. Və bizə nostalji anları yaşadan final çayıdır. Final bir klassikadır. Və keçən həftə bildiyimiz kimi Qarabağ futbol klubu Möldə qarşı oynayırdı. Yəni debüt oyun idi Avropa Liqasında. Bundan başqa da Qarabağ bölgəsində də bizim qələbələrimiz var idi. Keçən həftə Qarabağ sözü, qələbə sözünün sinonimi idi. Yəni bu ən əhəmiyyətli Qarabağ sözünə aidd belə deyək. Və futbol barəsinə danışaq. Möldə klubu yox idi demək olar ki meydançada. Yəni Qarabağ konkret onları süpürmüşdü. Yəni Möldənin futbolçuları və Möldənin məşqçisi də bunu demişdi ki, yəni biz heç peşəçəyə heç də layiq deyildik. Sözün düzü mən Möldən tam başqa oyun gözləyirdim. Amma onun Qaraqov super oynadı. Biraz biz də bir qədər gözümüzdə biz deyəndə futbol sevarlar gözümüzdə Möldən şişirtmişdik Qalatasaray ilə oyundan sonra. Hı. O zaman mən daxil olmaqla bir çoxları digər cəbhədə olanlar belə deyək, Qalatasarayın sadəcə zəif performansını önə çıxardırdı və bu səviyyədən möldə daha yaxşı görsənildi və bunun sübutunu biz Bakıda gördük. Aytdım məsələdə indi aydan ayağa forma, komanda Hı -hı. forması dəyişə bilər. Möldən 2 vacib oyunçusu komandanı tərk etdi. Onu da unut unutmuruq. Amma ə, Qarabağ Möldədən hər komponentdə güclüdür. Hə bu qrupda bu Möldən öz evində öz meydanını məğlub etməyə çox vacib idi Qarabağ üçün. Çünki indi Bayerdə, Bayerin rəqabətindən danışmırıq. Digər <laughs> komandalar rəqiblər olar. Əsas rəqiblər onlardır ikinciliyi uğrunda və öz evi oyunlarında ə maksimum xal götürməli lazımdır istənilən halda və bunun ilk addımını atdı öz, öz meydanımı ödə məğlub etdi. Çox yaxşı başlanğıcıdır. Bundan ilk yerə gəlmişkən ilk dəfədir Qaraqabax ilk turda qələbə qazanır. Onunla bəli 10-cü yubiley ilə belə bir ə, sürpriz elədi. Və ümidvaram ki biz növbəti oyunda ayın 5-i olacaq, oktyobrun 5-i Hakana qarşı səfərdə orada da qələbə ilə ayrılsaq, məncə demək olar ki 50%-ınızdan həll eləcək. Elə düzdür, keçə mövsümdə ilk 3 oyundan sonra Qarabağın aktivində 6 xal var idi. Artıq xəyallar qururduq, 8-də 1 Avropa Liqası. Qrupdan çıxdı deyilik, əslində 3-cü oldu Konfrans Liqasına yollandı da, başqa təbii yola yollandı. Davam elədi, amma qrupdan çıxma başqa bir məsələdir. Yer vermişkən Möldəməşsin də mətbuat konfransından sonra dediklərini də demiş az öncə. Həqiqətən ağsa layiq bir söz fış elədi, hər kəsə təşəkkürünü bildirdi və bizə də e, e, yəni, ən xoş arzularını çatdırdı. Bəli, yəni hər e, adamın yəni eşi deyil belə deyə. Əlbəttə. Gə... Yəni elə-belə gəlməyib də, vəziyyətlə maraqlanır, gündəllə maraqlanır. Mən uduzmusan, sənin yəni bəli. vəziyyətin o qədər də yaxşı olmaya bilər, amma sən endi özün borc bilirsən, ölkə gəldiyin yəni qonaq olduğun ölkənin statusu barədə və ümumiyyətlə onun apardığı hansı mübarizə, mübarizə barəsində bildi bilirsənsə, o yəni, çox belə böyük bir hərəkət deməcək. Necədir? Yaşasın dostluq, qardaşlıq. <laughs> hə. Onda qayıdaq bizim çempionatımıza. Yəni çempionatda maraqlı oyun var idi. Zirə Neftçi oyunu. Zirə liderdir. Ən az top buraxan komandadır, həqiqət səhv etmirəmsə. Və problemli Neftçi deyək. Neftçi 1-ci taymda yere çıxdı. Yəni Yuri Matsyaz bizim dostumuz qol vurdu. <laughs> düşdü yerə gəlmişdi. Yani, verici gəlməyə, ona düşdü. Amma sonra özü də penaltiyə <laughs> səbəb oldu. Sonra vericinin effekti işləmirdi <laughs> də gəldi burada belə deyək. Yəni amma Neftçi kifayət qədər yaxşı oynayırdı. Yəni Neftçi elə bir qələbəyə dağa yaxın idi. Amma alınmadı. Yəni Neftçinin buna qədərki oyunlarına görə bəlkədən yaxşı oyunlarından biri idi bu mövsüm. İndi Rezident çarla, Beşiktaşla oyunlar bəlkə tamamilə başqa ə ölçüdəydi səviyyədə, idi. amma çempionat oyunlarının ən yaxşısını bəlkə keçirdiyi zirəyə qarşı. Zirə sadəcə çox çətin komanda olan qarşı oynamaq çox çətindir, ağır komandadır. Neftçə əsasən ki, gol buraxandan sonra hə, Neftçəmiş zirəyə ilə çətinlik çəkdi. Yəni düzdür, həm Düz, mövsüm 3 oyunda səfirəmizə qələbə qazandı Neftçə. Bundan öncəki mövsümlərdə həm zirə problem yaradı, kubukun yarım finalı da unutmamışıq və sair. Amma indi bəlkə də ən yaxşı oyunlarından birini keçirdi. Zirə oyunun böyük hissəsini müdafiə olunurdu. Yəqin ki, Zirənin bu bəlkədə ürəncədir. Bir çox oyunlarda də ikinci nömrə ilə oynamaq, bununla da nəticə qazanırlar. Bu dəfə də ən azından məğlub olmadılar və Rəşad Əsədov da oyundan sonra dedi ki, "Nəftçi üstün idi, Nəftçi çox yaxşı idi. E, amma biz e, və bu səbəbdən, yəni o bir xal qazandıqlarını düşünür. İki xal itmiriblər. Yəni, bir xal qazandılar, halbu liderdirlər də Nəftçinin turnir cədvəlində neçə mövqey pillə öndədillər Nəftçidən, amma bir xal qazandılar." Neftçidə müəyyən proqress görünür. İndidən artıq FİR düşməyə heç bir səbəb yoxdur aydım məsələdə, amma müəyyən proqress var. Xüsusilə yəni zirənin fonunda belə çıxış edirlərsə, beləcə də zirəyə ciddi epizod yaratmaqda imkan vermədilər. Bir penalti, o da ki, hansısa bir sürətli hücumun nəticəsi değildi. Sadəcə bir ehtiyatsız hərəkət yürüdməsi asdan, yəni orada da topu uzaqlaşdırmışdı, yəni, mübahisələr olmuşdu və s. Hı -hı. amma istənilərdə penaltı oldu. Yəni ciddi şəkildə zirəyə hücum etməyə imkan vermədilər ən əgər belə zirəyə qarşı belə oynayırsa və bunu davam etdirsə növbətə oynalarda daha yaxşı nəticə görə bilər. Mütləq ki, nəsə tapır da. Belə deyim, öz komandasının açarındır deyək. Ola bilsin, hər halda vaxtıdır. Yerə gəlmişkən yeri Yuri Matias gol vurdu və bizim sualımız oydu ki, bu vaxta qədər, yəni bu gol daxil neçə gol vurub? Yəni YouTube həmin o videonun altındakı kommentlərə girin, bizə abunə olun birinci Instagramda və YouTube-da və cavablarınızı yazın. Ondan sonra da Biz random şəkildə, e, əgər bir cavab bir neçə nəfər tərəfindən yəni yazılsa, biz onu seçim e, belə random seçmək edəcəyik və qalib forma qazanacaq imzalı forma. Odur ki, biraz aktiv olun dostlarım. Keçəy e, ikinci pillədə gedən yəni Səbail komandasına, Səbail Qarabağla görüşürəm, amma Səbail haqqında biraz çox danışmaq istərdim. Səbail öz rekordunu belə deyək, təzələdi də deyək və yaxud da ilkdir, bir, bir ilkdir onlar üçün. 4 qələbə ard-arda növbəti belə deyim. Hmm. Ə, ə, rəqib Araz Naftçıvan idi. Araz Naftçıvanı 1 qolla yendilər. Sizin üzüm mən Araz Naftçıvanı gözləyirdim ki, heç olmasa 1 xal qopara biləcək, amma belə. Əslində imkanları vardı, Araz Naftçıvan hesabı da aça bilərdi, sonra hesabı bərabərləşdirə bilərdi. Mama təsadüf, epizodu bərabər. var idi. Mən açıq bu oyundan bol qollu 1 hesabı gözləyirdim. Hmm. Yəni məhsullar olacağını gözləmişdim, çünki hər iki komanda hücum edən komandalardır, həm Araz, həm Sabay əsənə hücum da elədilər Hı -hı. belə baxanda amma cəmi bir gol vuruldu o da ki penaltidən amma e, Pedronun o penaltıdan Pedro gol vursa da yenə nə qədər vacib oyunçu olduğunu ilk oyunlardan artıq sanki uzun müddət hesabarda çıxışı idi çox yaxşı oyunçudur çox keyfiyyətli vurur e, yerə gəlmişkən oyundan sonra Araz Naftçivanın kapitanı Nurman Kurduc da deyib ki biz Naftçivanda öz rəqiblərimizi qəbul edəsə bizim üçün daha yaxşı olar Hı -hı. sən necə fikirləşsən yerə gəlmişkən bu yaxınlarda iPhone 15 də çıxdı Hı -hı. yəni təbrik edirəm sən bilməsən iPhone-da istifadəçisin yoxsa yox <laughs> Opaqır yani, indi verişin sponsoru kimdə ona uyğun cavab verir bilər. <gülüyor> <gülüyor> Bu yağını görmüsən videoları ki, izdixam, yəni falan <laughs> iPhone 15 çıxdı, cəmi bir-birini qırıq deyil. Yəni Naxçıvanda oyun olsa, məsələn, Araz Naxçıvan Qarabağ. Belə izdixam görə biləcəyik biz. <laughs> Ən azı Qaraqabğlı oyunlarda əminəm ki, olacaq. Düzdür, Naxtəvan premyer liqada çox vaxt çıxış edib, bir müddət yarım il çıxış ediblər. Ondan bir on il əvvəl yenə yarım il çıxış ediblər ortada da aynen. Amma heç vaxt indiki kimi uğurlu deyildilər. Yəni hə, indi yaxşı oynayır. İndi oynadır. daha iddialı Hı. görünürlər, çox yaxşı Hı -hı. komandadır, amma Naxtəvana nə vaxt keçəcəklər bəlli deyil. Ən azı bu ilin axına kimi köçən deyillər, bu dəqiqdir əgə bu məsələ keçəndə ola bilər. 16-cı ildə o vaxt. <laughs> Həs, heç olmasa onlar çıxanda gelsinlər. <laughs> Amma orada necə olacaq bilmək olmaz. İndi bölgədən bölgəyə fərqi var açıq görürük. Şamaxı misalçı keçənir var idi. 2000-li stadion dolmurdu. Yəni Qəbələ var, bariz nümunə. Hər bölgədə futbol sevmirlər, o da var. Amma komanda uğur olmağı söhbəti də var da. Məsələn Şamaxı axırıncı yerdə, indi Qəbələ də indi sonlardadır. Məsələn Turantovuz var. Tovuz yəni neçə oyun dözmə meydanında udmur. Yeri gəlmiş ki, növbəti rəqibi Neftçi olacaq. Öz meydanlarında qəbul edəcəklər və işıq dirəkləri də quraşdırılıb. Yəni artıq Ə, axşam vaxtında belə şeylər. Məncə daha çoxdur. Orda on sıfır problem yoxdur. Tovuzda problem yoxdur. Çünki Turan kifayət qədər uğurludur. Əhmən demişəm də, futbol bölgəsi ona görə ona görə futbolu sevirik deyilir ki, sevirlər deyilirik. Nəyə görə? Çünki komandanı və futbolu sevirlər. Yəni burada nəticəyə baxmırlar. Gəncədə həmən yəni məsələdir. Gəncədə məsələn indi 3-4 min cəmi gələ bilər, amma həmən 3-4 min də gəlir. Çünki stadion biraz vəziyyəti stadion yaxşıdır. Yerə gəlmişkən bu yaxınlarda mətbuatda çıxan xəbər var. Gəncə stadionunu söküləcək və onun yerinə yeni bir stadion olacaq axır. Rəhayət nəsə konkret bir şeylər edir. görürük. Hər halda ən azından kağız üzərində artıq nəsə görürük, nəsə hərəkət var. Bu birsənə nə vaxtdan başladı? Çünki yayda 2025-ci ilin MDB öltəyinin hmm. oyunlarını Gəncəyə həvalə edib evet. e, bu yəni qurum. E, ona görə də 2025-ci ilin yayında artıq stadion hazır olmalıdır. İndiki stadion yəni 0 dərəcədir, yəni. Heç bir infrastruktur yoxdur, stadion qoyulacaq yerin mətə Gəncədə. Yoxdur. 2023-cü ilin artıq sonlarıdır. Yəni 1 il 5 aya məsələn, yaxşı 1-6 aya. Bunlar artıq bir stadion tikmədi. 16 millilik bir stadion hmm. maketi göstəriblər. Deyilənlərə görə rəsmi bir şey yoxdur, deyilənlərə görə moxlər vizsaydlardır da, yəni bu. Mən dolacaq. Bir. Ehtimal var idi, yəni, Gəncədə sevirlər. Sevilirlər, həm də yeni stadion olsa, yəqin komandada da, da yeni sponsor var. olacaq, illər dəsə iddia artacaq, Toruqma. bütün bunlar təsir göstərəcək. Xali futbolu sevir. Yəni mən yəni, də orada, orada baza var, orada zəmin var. 30 ildir dadını və keyfiyyətini qoruyub saxlamaqla nostalji hisslər yaşadan final çay. Onda keçə elə, Kəpəzin sonuncu oyuna, sabah Kəpəz oyunu. Kəpəz öz ənənəsinə sadiq qalaraq liderlərdən və bizim futbolumuzun son illərin liderlərindən xal alır. Yəni Qarağəvə Qarağəvdən səfərdə xal alıb, sabahdan da səfərdə xal alıb və neçinin udub. Yəni cəmi 5 xalları var, amma 3 dənə böyük komandadan alıblar onu və sonuncu oyunda Kəpəz kifayət qədər Yaxşı oynadı. Yəni Papunaşvili də möhtəşəm bir gol vurdu, amma orada sabahın bir qapısının da səhfləri var idi. Kəpəzdən ən yaxşı oyunçu Rustan Samiqulin idi bu matçda, yəni gəl yəni, itiraf eləyirəm. Bəli, ediyordu. birinci gol o qədər də yox, amma ikinci gol sırf demək olar ki, onun səhvidir. İkinci gol yaxşı bir... ona biraz pas, biraz zəyif gəldi düzdür amma yə, başqa cür ə, qərar qəbul edə bilərdi orada. Onda heçmə istədi bilinmədi. Oyunun qabaq kontraktı da uzadılıb. Əksinə bunu da ifadə hə, edirəm. Çox Qərbə də ümumiyyətlə belə bir oyunda niyə Ostansamiqulu oynadı? Heç yə, vaxt, heç o vaxt çempionat oynada bilməz oynadı belə adamlar. Çünki o yox, hansı yox, bir oyundan danışırıq bizdə? Yəni liderlər horsuzluq zolağında olan Saba kəpəsiz həmçinin vacib bir o, qələbə qazanmalıdır ki, Yusif Murad müsahibə özü demişdi bizə bir qələbə lazımdı ki, özümüzə Çıraqlıdır, gələk. Okay. Belə bir anda ən güclü futbolçular meydanda olmadılar. Amma birdən bir əsas qapçı əvəzlənir və elə bir qapçı ilə əvəzlənir ki, yəni o buna qədər çempionatda desin bir oyunda cəmi meydan çıxmışdı, bundan başqa yəni klub oyunlarında və əvəz edici nə əsas Hı -hı. qapçısıdır. Yəni belə bir qapçı gəlir və nəticə bu risk idi və elə riskin nəticəsində komanda Qəlbən ərdən verdi. Yəni Kəpəz ciddi şəkildə problem yaratmamışdı sabah. Sabah hücum planında əvvəlki sabahı artıq xatırladırdı. Amma müdafiədə bax bu səhvdir. Amma məndə ki Kəpəz döyüşkən komanda dəbət xarakterli olan komanda və şaib bu. Şaib Paponasvin, yan Paponas Saraqosada oynayan bir insandır. Əlbəttə, keyfiyyət var. Nəcəb Avro kuboqlarda oynayan komandalar onu götürüb kəpəzə gəlib bu insanda, yəni. Yox, amma yaxşı formada deyil okeydi, yəni. Okeydir, amma ki, indi yəni Vatar yana... Velazovun bu nəsi var da, məsəl üçün. Vatar Velazov okeydir, o Vatar Velazov belə e, səviyyədə oynamır da heç vaxt. O Karagümrükdə də ə ehtiyatda oturmuşdu. Gürcüstanda da belə yüngül varikovadılar. Bu düzdür. Yəni onun da daha zəngin karyerası var. Amma bu zəngin karyerası var. Yani Avrokub onu yəni o Qəlbəliyə gol vurmuşdu o vaxt 2-1 udduğu maçda səfərdə. Ondan sonra dərhal getmişdi hələ İspaniya deyəsən, Saragoça mm -hmm. yəni. Yəni Çoxlu bir e, Ö, Avropa yaxşı, yaxşı CV-si var. E, kəpəzdə də oyunda da meydanda görün keyfiyyəti artırır. Artıq görürsüz ki, liderdir. Hər standart vəziyyətdə mm -hmm. o e, yəni Mən Bə, ümumiyyətlə istərdim ki, ötən mövsüm Kəpəzdə bu Papanaşvili olsun. Nə, komanda o, da biraz daha güclülərdi, yəni çox daha yaxşı komanda olardı. İndiki də runda da yaxşı keyfiyyət artırır, o olsun, şaib olsun. Junior Mars ehtiyatdan çıxması maraqlıdır ki, yəni onun yerinə gəlib çıxır da, yəni Papanaşvili çıxıb, Baxanda onun yerində olur. Yeri gəmişəm bizim o əhəllət təmsilçilərimiz də deyəydim. Məsələn indi Kəpəzdə, Qəbələdə, Torantozdə, Dələnkərəndə bu dəqiqə e, böyük komanda yoxdur, amma ümid var ki, növbətlərdə olacaq. Və məsələn Qarabağ e, futbol klubu məsələn Ağdama qayıtsa və Xankəndidə, Şuşada futbol klubları yaransa, sən necə fikirləşirsən? Məsələn, indi bu yaxınlarda biz intervyu görmüşdük bir Erməni sakinlərin hansı ki, gedir. Ona sual versən ki, Azərbaycan dilində danışırsınız, bir dənə dayı da var idi. Dilində bilirsiniz? Güle-gülə yox deyir. <laughs> yəni bu insanlar aydın məsələdir ki, bilər adlar o cində çox gözəl də danışırlar, sadəcə öz belə göstərilirlər. Sən nə fikirləşirsən? E, Əgər on... gizlincə Qaraqoyunlu keçirirlər. Ola bilər, niyə də yox, niyə də yox. E, Onların bəziləri, məsələn, bir dənə də mühəndis var, e, Elizə Simanyan da desən, o məşhur bir mühəndisdir, əslində Qaraqoyunlu da ömür boyu da orada yaşayıb. Deyib ki, mən Ermənistan getmək istəmirəm, mən Azərbaycan vətəndaşlığını qəbul edəcəm və ən böyük arzum Bakını görmək idi. Yəni sən nə fikirləşirsən? Belə gənc hansısa futbolçu Orda qalıb alırdan vətəndaşının götürüb və bizim klublarda inteqrasiya oluna bilərmi? Nə fikirləşirsən? <laughs> çox çətindir məncə. Çox çətin sualdır, amma ə, deyir ki, ə, mən Azərbaycanlıyam. Azərbaycan. Əvvəlcə ümumi inteqrasiya olmaları lazımdır, daha sonra artıq futbol sahəsində nədənsə danışa bilərlər idi. O deyir ki, mən qəbul edirəm vətəndaşlıq və, və özümü Azərbaycana hiss edirəm. Sən nə fikirləşirsən? O komandada ümumiyyətlə yer tapa biləcərmi o, o insanlar özləri? <laughs> çox maraqlıdır. Əvvətcə istərdim ki, orada da artıq bütün infrastruktur qurulsun. <laughs> də sor futbol infrastrukturu da olsun. 1-2 imarət stadion tikilməlidir, yeni imarət. Yəni Qaraqayaqan ora qayıdışı da indin gündəmdədir. Bu yaxınlarda yerli yəmş Tahir gözəl gözəl də bununla bağlı açıqlama verib. Yəni bu aqta danışılır, amma çətin olacaq. Çox vaxt lazımdır. Yəni çoxların düşündüyü kimi asan deyil də yəni, bu 5 ildə deyil, bəlkə 10 ildə deyil, daha çox vaxt ehtiyacı var. Yəni burada sadəcə stadion da tikmək kifayət eləmir. Ümumi infrastruktur qurulmalıdır. Yəni ümumi şəhər qurulmalıdır ki, bir-iki orada xüsusilə Ağdam, yəni tam ölmüş bir şəhər idi bu 30 o, il ərzində. Yəni hə, bunlar yenidən qurulmalıdır. Daha sonra artıq Qarabağ o ora, ora statusunu itirmədən köç etməsi o, o, o da bir məsələdir. O, o, bəli, düzdür. Məsələn, Avro kuboku məsələn Möldü, amma Bakıda də. yox, Ağdəmə gəlsin və o, orada Möldü gəlsin yox, elə əvvəlcə Qarabağda o zaman o zaman yana. çıxış edəcək legionerlər birinci Ağdəmə köçmək köçməlidilər. Hə, bədə... Adicə indi e, Gəncə olsun, Kəpəz olsun. Toronto voz olsun. Onlar belə problem yaşadı. Nənkilə gəlir. Yerli futbolçular çoxsu Bakıdan o tərəf keçməyə istəmir. Hmm. Yəni yaxşı səviyyədə olan futbolçular, yaxşı maşinalı futbolçular. Ondan da mən inşallah bu bütün problemlər çözüləcək və bizdə bütün yəni ölkə üzrə infrastruktur da qat-qat irəli gedəcək və biz səninlə artıq məsələn ə, Qarabağ Möldə oyunun Bakıda yox, ə. gedəcək birbaşa Ağdamda. Ağdam istəyəcək. səfərlərində oynayarıq. Bəli, bəli, çox inşallah arzu budur. edirəm ki, bu olsun. Bu axınlarda. Yeri gəmişəm, biraz final çaydan da isə o klassikaddır da, özün bilirsən. Oğrazımızı da yaşatırlar. Keçək növbəti oyunumuza. Biraz sən özün də şərqdə idin orada. Qəbələ-Qarabağ final oyunu. Bə final oyunu, bəli. Ə, qapanış oyunu idi. Və orada legionerlər, belə legioner davası idi konkret, yəni. Mən başa düşmədim, Medina nəyə görə tək Medinə qırmızı aldı. Yəni Hətta Məcidə atqırağı o heç. Yəni Qurban Qurbanov, Qurban Qurbanov ilk dəfə desə məşli kimi qırmızı. Heç bilmən oyunçu kimi alıb. Yə alı dediyinə görə özü dedi ki, ikinci dəfədir. Düzdür. Daha öncə qırmızı almayıb. O zaman məşkilərə vərəqə göstərilmirdi də. Ha, Amma texniki zonadan qovuldu bir dəfə. Çoxlar düşünür, iki dəfə mən də şərhdə bunu Aha. dedim ki, böyük ehtimal ki, dəfədir, amma daha sonra flaşım sahibəsində. Amma çox təənnəm oldu bu, deyəsən. E, 2013-cü ildə. Hə Qarağəhvən başqa. Bəs futbolçu kimi görəsən olmuşdur? Məncə futbolçu kimi deyə, o çox e, yəqin hə? ki, olub. Məncə olmur. Mən çox o çox deyəsən də milyondur, hansı bir milyon olduğunu bilmirəm sizə verə görə. Maraqlıdır, maraqlıdır. Bunu xatırlayan bir yerin, bəli, olsa bir şər, tamaşaçı şans olsa, şərhdə yaza bilərlər bəlkə. O o çox maraqlı bir fakt olar bizim üçün. Bəli, Qurban Qurbanov yəni nəyə görə qırmızıaldı. Sən özün ordadaydısan, görmüsən ki, bir epizod var idi. Hə, vacibə ilk sarını, Medinə qırmızı aldığı epizoddu. Aldı. Orda meydan ara qarışdı, hamı meydana tökülüşdü. Texniki zonada heç kim qalmadı. Və ə, arada Rəsim Ramaldanov da ki, evin Medinə özərinə gətirir. Ramaldanov qəvələnin köməkçi başməş, köməkçi məşqçisidir. Neymar başının köməkçisidir. Kevmedinə üzərinə getdi. Bunu görən Qurbanov öz oyunçusunu müdafiə eləməyə çalışdı və o da aqressiv şəkildə Ramaldanov öz iradını bildirdi. Yəni Yusayt onlarla danışdılar. Bunun nəticəsi kimi Necin Məcid Ramaldanov qırmızı, Qurbanov sarı göstərdi. Hər kəsə eşid başa düşdürən barışçılar qərarı var. Belə qərarə ciddi etiraz yox idi, düzdür? Qəbələ tərəfinə etiraz var idi, amma Qurban Qurbanovdan etirazı yox idi. Ə oradakı epizodun özündə məncə də yəni bilə məncə yox bu məncə hər kəs görsə bunu deyəcək, kim görsə bunu deyəcək. Bilal Ağuşay ən azı nəzərə verəcəyi almalı idi. Nədənsə onu ümumiyyətlə diqqətdən kənarda saxladı. Elçin Məsí və sonda artıq Qurban Qurbanovun tamamilə haqlı bir iradı var idi. Tələsi fit səsləndirdi. Elçin Məsí top Qarabağda olarkən Qarabağ futbolçusuna qarşı qayda pozuldu Elbinə qarşı. Top Juninho-nun önünə düşən anda hakim oyunu dayandırdı. Abucuzun yuxarı qalçı təpədə çıxırdı və çox real gol imkanı idi. Bu. Ə buna görə əsəbləşdi. Özündən xaka itirazı idi, özündən çıxdı Qurban Qurbanov və orada həqiqətən də e, heç vaxt görmədiyim Qurban Qurbanov gördüm də. 4-cü <coughs> hakim üzərinə şığıdı. Adətən Murad Musayevin ifasında, məsələn, Samir Abbasın ifasında belə performanslar görürük, amma Qurbanovun ifasında olmayıb. Şığıdı 4-cü hakim üzərinə, Yusait Onda ona iradlarını bildirməyə başladı və bundan xəbər tutan üçün məссив yaxınlaşdı və ona ikinci sarı vergəni göstərdi. Nəticədə qırmızı oldu sarı vərəqə göstərməyi də o da e, haqlı ola bilərsə siz e, e, həyatdan artıq aqressiya ilə 4-cü hakimlə, demək olar ki, hansı bir hakimlə danışmaq olmaz və s. E, a, sarı vərəqə göstərmək əsası var idi, amma hər şey, hər şeyin kökü nədir? Elçin Məsciyevin öz səhvi. Şey, yəni orda bəlkə hardasa Elçin Məsciyev düzəşdiyi getməli idi. Çünki anlayır ki, emosiyaların yaranma səbəbi onun səhvidir. Və on, on, on. burada gücəşdə gedə bilərdi, şifa xəbərdarlığı edə bilərdi, sakitləşdirməyə çalışa an, bilərdi. Bəlkə də nə isə problem var idi bundan öncəki oyunlarda, <hı> bəlkə o da hardırsa özünü göstərdi, <hı> ola bilərdi, yəni. Amma o yəni bir ilk yaşandı. Hə, unikal tarixi oyundu, tarix oyun, də qurban, qurban qırmızı vərəq aldı, tarixi oyundu. Amma Qəbələ şəhər stadionunda çox maraqlı vəziyyətdir. Orda qırmızı vərəqə alınan hər bir məşçi keçir durur yerindən, keçir texniki zonun arxasına sadəcə də, yəni orda Əlbəttə ki, texniki zon xalan yerdə. Orda artıq tribuna yoxdur. Artıq tribuna yoxdur, stadion bitir də. Əlbəttə stadion hüdudu ilə çıxırsan da, stadion hüdudlarından çıxırsan və sadəcə onun arxasında keçirsən, dura bilərsən də. Bəli, dura bilərsən. Belədir ki, hakim orada müdaxilə edə bilməz artıq. Yəni Rəsim Ramaldan varada hətta gəldi, gizdincə hakimin gözündən uzaq, orada nəsilikdən məsləhət verdi. Yəni göstərişlər verdi meydan çıxan futbolçuya və s. Yəni orada da belə qəribə vəziyyət bir çox stadionlarımızda eylədir. Çox yaxşı yaddımdadır. Avtandilaciyev hansı oyunda? Neftçi ilə oyunda, Bakı Arena-da. Qırmızı verə qalmışdı həmin oyunda, ondan öncəki oyunda qırmızı verə qalmış. Həmin oyunda texniki zonu da yox idi, amma pandemiya vaxtı idi, elə. Texniki zonun arxasında tribunalar bağlı idi Hı. də. Orda dayanmışdı. Elə bil ki, ehtiyat oyunçuların skamyasından bir pille üstdə idi də, yəni, yəni də. Şey demək, düz arxasında idi. Elə daha yaxşı bir yerdi də, də. Biraz üstdən görsən hər şeyi, daha yaxşı görsənsə. Əbu mənim adı məncə mən bizim məşqlər üçün ciddi problem deyil. Axırıncı oynadı Sumqayıtda Samir Abbasovdan danışdıq. Sumqayıtın Zira Zira deyirəm. Yəni, Sumqayıtın Turan oynadı 0-0 bitdi oyun. Yəni maraqlı məqam odur ki, Samir Abbasov qırmızı karta görə yəni bu oyunu tribunadan izləyir. Tribuna dəndəki o pəncərədən. <laughs> Amma onun e, köməkçi məşqi Mübariz Oğuz. O, o da qırmızı, qırmızı aldı. Metod bir trendə çevirir vaxtı bu bizdə. Qəbələdə <laughs> Qəbələdə ardıcıl üçüncü oyundur ki, məşqi qırmızı alır Elmar, Fəqani Məmmədov və İndi Rəsim Ramaldanov Süqayət də deyəsən o yolla gedir. Növbətə öndə kim olacaq məhz mə bilin, çünki həm Samir Abbasov kənardadır, həm Mübariz Oruzov kənardadır. Hətta Mübariz Oruzov dedi ki, mən nəyə görə qırmızı aldım, heç başa düşmürəm. <laughs> yəni belə bir e, komment bildirdi. Hörmət bu kommunikasiyada hakimlər və məşhlər arasında bizdə ciddi problem var. O da hardasa əlaqə itir. Yəni hardasa bir-birinə başa düşmək olmaz. Onun hörmət nə... çatışmır. Nə mənasındadır? Məncə e, məşhlər hakimlərə e, biraz e, ciddi gözlə baxmıla. Bizə görə bəlkə bu hakimlərdə köynə hakimlər də təzə nəfəs deyildə. Təzə nəfəs olsa bəlkə özünü yaxşı tərəfdən göstərə bilərlər. Yenidirlər. Bəlkə Çünki. digər tərəfdən e, yeni Nəsirə qarşı daha yaşlı məşqillər əksinə bəlkə fərqli gözləndə baxa bilərlər, təcrübəsiz gözləndə baxa bilərlər. Bilmirəm, burada nə səmələmək lazımdır? Məncə hakimlər biraz çalışmalıdırlar. Məşqillərə biraz daha çox sərbəstlik verməli lazımdır. Məşqillər emosiya bildirəcəklər. O olacaq bu futboldur. Bürüzdür, yəni olmalıdır. Bəl. Hər də səhətini aşmamaq şərtidir əlbəttə ki, amma hər dəsə də çox dialoqa keçmədilər. Bunu Murad Musayev xüsusilə bu, həmişə deyir ki, mən Rusiyada çalışmışam, Avrokubklarda, Champions League-də, Group mərhələsində, Cafetermanın dedi ki, Rosetchin idarə etdi bir oyunda, yəni Krasnodar hansı oyunda Rosetch idarə edib. Yəni onların işini görmüşəm və mən onlarla müqayisə edirəm Azərbaycanlı hakimləri. Onlarla danışmaq olur, onlarla münasibət qurmaq olur. Amma bizimki də bizim hakimlər ə? ilk sözdə, ilk iradtdə Ətdə hal yerinə 30 durmağa çalışdı məşqini. Burada nəyisə bir qədər daha çox Hı, sən dedin məsələ. Papa nə ilə söhbətləyirdin? Hə, bir də sən dedin kimi, yəni bir qədər daha çox bir-birindən hörmət eləməli tərəflər. Bəl, bəli, bəli, razıyam. Bəli, əziz dostlar, final çayın baş sponsorluğu ilə klassik liqamız burada bitir. İnşallah növbəti həftə görüşərik. Sağ olun. Sağ olun.